Salam, əziz, gözəl, dəyərli izləçilər. Bu gün sizə balıqlar bürcünü təqdim edirəm. Bax, əzizlərim. Balıqlar bürcündə olanlar. Bax, qəlbiniz elə bir doludur. Üreyniz, elə bir ürəyinizdə, içinizdə saxladığınız bəzi məsələlər, bəzi sirlər də var. Hətta o sirlərinizin açılmağını belə istəmirsiniz. Narahatsınız bəzi sirlər açılıb çıxa, amma heç bir sirləriniz çıxmayacaq. Ürəd narahat olmayın. Yolunuz yavaş-yavaş açılmağa doğru gedir. Gözlədiyiniz bax gəlir möcüzələrlə əlinizə o gəlirlər gələcək. Ayır arı bəzi problemləriniz var, çox mücadilələr edirsiniz. Bir dəyişim istəyirsiniz, həyatınızda bir dəyişikliklər, ola biləcək bir dəyişim olacaq həyatınızda. Nə vaxt mən, yəni işim yaxşı olacaq, gün işığına çıxacam deyənlər var. Bəzi istə, bəziləriniz yavaş-yavaş e, zamanla, bəzilərinizin yaxınlarda istədiyiniz niyyətiniz qəbul olacaq. Yəni bəzilərinizə də mesajlar gələrək gərginliklərdən qutaracaxsınız. Ağlınızı bulandıran, sizi elə bir ki qaz verən 1-2 nəfər var. Bu da qohumdan ola bilər, ətraf çevrəndən insanlardan da bi, e, ola bilər, əzizlərim. Artıq kimsələrə, bəzi insanlara inanmayacaqsınız. Çünki o qədər yalan dolan həyatda gördünüz ki, o qədər arxanızdan zərbə vurulan gördünüz ki, güvəndiyiniz insanlardan. Artıq güvəndiyiniz insanlar az qalmış əzizlərim. 21 yeməyə dəvət olunacaqsınız. O yeməyə gedib gələndən sonra tam halsız olacaqsınız. Başınızda gicəllənmələr ola biləcək. Bəlkə nəzərə gələcəksiniz ki, iki nəfərin ə, söhbəti ilə biraz sıxıntılarınız ola bilər düşünürsünüz. Onda bilmədiyiniz biriləri var. Onlarla təkrarən, yəni görüşə bilərsiniz. Susmusunuz. İkinci atdıqlarınız var. Kənara çəkilmisiniz. Düzdür, dəyişiklik istəyirsiniz, amma içinizdə susub durmusunuz. Tərəzi bürcündən Qoç bürcündən birlərlən görüşəcəksiniz. Bir yeni işə başlamaq istəyəcəksiniz. A hərflə qarşınızda biraz neqativliyi var. Sizlə nə isə danışa bilər. Onun neqativliyini çəkə bilərsiniz, amma siz sizin özünüzün pozitivliyi ona işıq saçacaq. Yəni siz öz pozitivliyinizi ona ötürə biləcəksiniz. Hamiya qaşdınız, hamı üçün hər işini gördünüz, hamiya dəstək oldunuz, əl uzatdınız, amma sizin ən çətin vəziyyətiniz oldu. Elə bir çətin vəziyyətdən çıxdınız ki, siz üçün əl uzadan olmadı. Yəni əliniz sizə ə, hər bir işiniz üçün qaçaq olmadı, deyərdim mən sizə. Yəni ona görə artıq özünüzü sevin siz özünüzə qiymət verəcəksiniz. Özünüz üçün hərəkət edəcəksiniz. Birilərdən maddi yardım gözləyə bilərsiniz. Oturup bax bu həftənin içində 2 gün ərzində biraz keçmişi düşünmək düşünəcəksiniz. Keçmişdə olanları, keçənləri düşünəcəksiniz. İç dünyanla danışacaqsınız. Gözəl bir dostluğunuz var. O gözəl bir dostluqdan uzaq durmayın. O qədər insanlara güvəniniz yoxdur ki, dostluğa da artıq orada siz biraz bilirsiz necə? Yəni hər də negatif düşünürsüz, hər də həycan keçirirsiniz ki, bəlkə dostum da mənə arxadan vurar. Çünki güvəndiyim insanlar vurublarsa arxamdan, əlbəttə dostum da mənə vurar arxamdan. Belə bir düşüncələriniz hər dən olur, amma çox gözəl dostdur. Çünki sizə gözəl bir məsləhətlər verir. Nəsiət deyil, məsləhətlər verir əzizlərim. Hər dən çaresiz qalırsınız bəziləriniz yenidən küllərinizdən doğula bilərsiniz. Və bir toy, bir nişana dəvət olunacaqsınız və ya və ya öz ocağınıza və ya qohumun ocağında bir üzüç taxta bir nişan ola bilər. Çünki bir toplum biz çoxlu insanlar görürəm bir yerdə. Çox şeyə səbr etdiniz, amma sonunuz salamətçilikdə inşallah. Öz sevdiyinizə sahib çıxa biləcəksiniz, düzdür? Sevgi həyatınızda biraz narahatçılığınız var, amma qalib gələcəksiniz. Zəfər sizinlə ola biləcək amma ətrafınızda bəzilərin tərəfindən neqativ enerjiləri var. Evin bir evin içində stresslər, əsəb, stress var. Elə belə bir, biraz kənardan gələn evin içinə dedikodlar var. Biriləri gedəcəyəm, çıxıb gedəcəyəm, artıq uzaqlaşacağam, sizdən uzaq gedəcəyəm deyən biriləri var. Artıq onun deməklərindən yorulduğunuza görə artıq onun yolunu kəsmədən deyirsiniz ki, gedirsənsə get. Artıq sənin qarşını tutmayacam deyəcəksiniz. Ailənizə girib çıxan birlərləri çox məntiqli birlərləri olacaq. Sizi səhv, yanlış gedən və ya ailədən birlərləri yanlış gedən yoldan doğru bir yol aparacaq. E, qarşı tərəflən bir az e, söhbətiniz ola bilər, bir az e, fərqli söhbətləriniz ola bilər. Çünki qarşı tərəfin beyni biraz qarışıqdır, işləri biraz çox, e, yəni biraz işlərində problemləri var, amma ola bilər ki, sizə bildirmir. Artıq çox insana güvənmirsiniz. E, satılmalı bir şeyiniz var. <coughs> Çalışın, güvəndiyiniz, güvənmədiyiniz insanlara malınızı satmayın. Sevgi arasında biraz duyğusal duyğusallıq var. Üz istirirəm, o qədər danışıram ki, itirirəm, üz istəyirəm. Duyğusalsınız elə bir bu həftə. Sevgi həyatınızda da elə bir biraz-biraz belə boşluq kimi hiss edirsiniz özünüzü. Anlamsız bəzi məsələlər var ki, çalışın o anlamsız məsələlər arxasınca getməyin. Yəni biraz ailə içində də həyat yoldaşına mübahisələr ola bilər. Ayrılmaq istəyən birlərləri var, rahatlığını artıq rahat olmaq istəyir. Çox öfkənizi hakim olun, yəni sinirinizə biraz fikir verin. Çünki qardaş-bacı arasında bir problemlər ola bilər aranı bitirə bilərsiniz və ya arada bir incidləyə bilərsiniz. E, yəni çalışın bu ailədə bacı və ya qardaşdır. E, yəni ortaya girib aranı bulandıranlar da ola bilər. Biraz diqqətli olun. Çox cəsarət dənəcəksiz, gözəl qapılar açılır sizə. Bəzilərinizə durduğunuz yerdə qarın nahiyəsində sancılar ola bilər. Ayağınızda, toponuzda şiş kimi şişə şiş, bilər, ağrıya bilər. Ürəyində də ola bilər, böyrəyinizlə də əlaqəli ola bilər. Ona görə həkimə müraciət edin. Böyük risklərə girməyin. Həyatınızda dəyişiklik olacaq. Köçmələr ola biləcək. Bəziləriniz köçəcəksiz, bəziləriniz ki, hətta köçə hazırlaşırsınız. Övladınız amma özünüzə mi işlə ilə əlaqəli təəriflər ola bilər. Biriləri övlad sahibi ola bilər və ya bir hamiləlik xəbəri sevinclicə ola bilər. 2-ci, 3-cü gün sənədlə bir imzalanma, bankla əlaqəli bir ödənmələr, kredit çəkədə bilərsiniz. Dedikodlar da arxa planda qoyacaqsınız. Gizli düşmənlərə diqqət edin. Gizli düşmənlər üzə çıxacaq. Gizli sevgina varsa üzə çıxmış və ya çıxacaq. Bazar günə biraz diqqət çəkəcəksiniz. Sevginizdə çox şanslı olacaqsınız çoxunuz. Və həyat yoldaşınızla biraz küskünlüyünüz var, incikliyiniz var, amma nə üstündədir heç nə. Balaca bir kəlmə, bir balaca bir e, elə bir həyat yoldaşınız sizin qarşınızda biraz siz onun ağzını çəkmək istəyir, ya sizdən nəsə gözləyirmi? Bir inatçılıq da var ortalıqda. İstədiyiniz kimi işlərinizi yavaş-yavaş aparacaqsınız. Amma düzdür, əvvəlki kimi olmaya bilər işləriniz, amma yavaş-yavaş irəliyə doğru addımlar atacaqsınız. Küskünlüklər arasında barışıqlar ola biləcək. Bir evin içində həyat yoldaşından elə bir ayrı bir insansınız. Aranızda bir küskünlük var. Bu da keçib gedəcək, amma düzdür, bu dəfə həyat yoldaşınız çox küskündür sizə qarşı. <coughs> bir içəşin arxasınca qaçırsınız. Bir çəkiciliyiniz, cazibədiliyiniz bu həftə ola biləcək. Qoç bürcündən, Şir bürcündən, Xərçəng, Əqrəb bürcündən va küskünlüyünüz varsa barışıq ola biləcək aranızda. Yeni birliklər həyatınıza girə bilər. Əqrəb bürcünlə biraz sıxıntılarınız var. Tərəzi ilə də, Əkizlər ilə də bax biraz məsafəlisiniz. Yavaş-yavaş, tədricən zamanla işlərinizi düzüb qoşacaqsınız. Küçünlərinizdə ged keçib gedəcək. 6lı vaxtda elə bir bir dəyişiklik həyatınızda ola bilər. Martın 6-sı, 16-sı, 26-sı, yəni bir dəyişiklik sizin xeyrinizə ola bilər. Plan edərək bir planlı yola çıxa biləcəksiniz. Bir evlilik bitə bilər. Xəyanət ola bilər. Bax diqqətli olun əzizlərim. Xəyanətlə üzləşə bilərsiniz, yalanla üzləşə bilərsiniz. Bax birləri ayın 3-ündə, 23-ündə, 13-ündə, yəni bir ailədə bir bitiş ola bilər. Yəni ayrılmaq istə istəyə bilər ailədə, ya sevgi həyatınızda, ə, sevgi həyatınız gedir. Birdən-birə nə isə işləriniz tərk gedərək bir-birinizdən ayrıla bilərsiniz. Biraz Tərəzi bürcündən Əkiz bürcünə diqqət edin. Aranızda biraz qayğılar var. Sizə zərər verən insanlar var. Bəzilərinizin arasında məsafə olan insanlar arasında geri dönmələr ola biləcək. Güvəndiyiniz insanlara biraz fikir verin. Ayın 3-nə, 13-ünə, 23-ünə, mart aylarına diqqət edin. Sevgi həyatınızda sıxıntılar bəzilərinizdə var, bunlar keçəcək inşallah. Kariyerə yüksəliş, təkliflər gözləyirsiniz. Satışla əlaqəli gözəl böyük fürsətlər gələcək ayağınıza. Əlavə işlər görmək üçün gözəl gəlirlər. Ortak qərarlar ala biləcəksiniz. Bir malı, bir satmaq üçün çalışdığınız bir mal nə isə satırsınız, çalışırsınız, tez, tez tezliklə satmaq istəyirsiniz. Amma diqqət edin ki, oğurluqlarla, e, yəni oğurluq məsələləri ola bilər. Yəni ortada narahatçılıq, problemlər ola bilər. Yəni diqqət edin, e, diqqət edin, çalışın bu həftəki satdığınız malla əlaqəli nə isə ala bilərlər, yalandan deyə bilərlər, pulu gətirəcəm, nə isə bir problem ola bilər. Biraz diqqətli olun. Çox gözəl imkanlarınıza imkanlarınız üçün yol açacaqsınız. Aktiv fəal iştirak edəcəksiniz. Düzdür, əvvəllər çox çətinliklər keçdiniz. Çox şeylərlə üzləşdiniz. Amma siz indi sizi uğura aparan addımlarla addımlar atacaqsınız. Doğru yola addım atacaqsınız. Sirrlərinizi paylaşın ki, paylaşmayın. Heç kimlə paylaşmayın. Çünki içinizdə bir narahatçılıq da var. Düzdür, bayaq vurğuladım. Kiməsə söylədiyiniz bir sirrin açılmağından narahatsınız ki, bu sirr açlar. Amma açılmayacaq. Narahat olmayın. Birləri elə bir çox sizə bağlanmışdı və ya siz bağlanmısınız. Ondan uzaqlaşa bilmirsiniz. Bəzi insanların ürəyində içində izlər buraxdınız. Birləri sizi gözləyir siz sizin haqqınızda çox düşünür. Yəni sizi kimisə heç yerdə görmədi. Sizi kimisənə heç vaxt heç yerə yəni rast gələ bilməz düşüncələri ilə sizi çox düşünür. Dəyərinizi indi bilir. Kaş ki vaxtında dəyərinizi bilseydi, indi bax bu düşüncələr içində olmazdı. Və onun dedikləri, söylədikləri sizə gəlib çata bilər. Həycanla siz də nə isə gözləyirsiniz, gözəl xəbərlər gələcək sizə. Maddiyatla sıxıntılarınız varsa, o sıxıntılar yeni qərarlar alaraq sıxıntılarınızı geridə qoyacaqsınız. Gələcəklə düşüncələr, gələcəklə əlaqəli düşüncələriniz var. Qarşı tərəf ilə eyni fikirli olacaqsınız. Birinə qarşı çox əsəbiləşəcəksiniz. Bax, iş yerində birlərindən biraz kənarda duracaqsınız elə bir onun sizə zərəri var ki, xeyri yoxdur. Ona qalib gələcəksiniz, qismətlisiniz. Gözəl açıq tanışlıqlar ola biləcək. Birlərin səhfinə görəcəksiniz qarşınızda, amma zamana buraxırsınız ki, yəni bu səhfini yavaş-yavaş zamanla səhflərini düzəldə bilər. Bir ayın içində bəzi işlərinizi yenə də bir ayın içində bəzi işlərinizi zamana bırakmısınız. Bir ayın içində də bəzi xoş xəbərlər eşidə bilərsiniz. Birləri gəlib sizdən üzr istəyə bilər, xətrinizə deyib üzmüşsizi. Birləri gəlib sizdən üzr istəyə bilər. Birlərinə son, son şansı verəcəksiniz elə bir. Bax, qarşınızdakı olan insanla gözəl qərarlar alacaqsınız. Bu yaxınlarda bax sevincləriniz də ola bilər. Gözəl sevincləriniz ola biləcək. Bax, qaflarınız yavaş-yavaş üzünüzə açılır. Çox əziyyət çəkdiniz, çox əziyyətləriniz çox oldu. Göz yaşlarınız da oldu, itkiləriniz də oldu. Amma yenə də ayaq üstə dura bildiniz, ayaq üstə qalxa bildiniz. İş yerini dəyişmək istəyirsiniz. Bir işə işə iş sizə bir iş başqa yerdən bir iş təklifi gəlir. Bax, ora da başvuracaqsınız. Yəni çox gözəl gəlir. Maaşda da sizin indiki işinizdən maaşı biraz artıqdır, getmək istəyəcəksiniz. Pis də gəlmir. Birləri təmizlik işi, təmiz iş, yəni məşğul olmaq üçün bir yerə işə başla gəcəyisiniz, bir işə düzələcəksiniz, birinin əli ilə bir işə düzələcəksiniz. Biraz e, sağlamlığınıza fikir verin sağlamlığınıza, ürəyinizlə, ürəyinizdə bir problem, bəlkə də vaxtı keçən əməliyyat olmuşuz, ürəylə əlaqəli əməliyyat olmuşuz, amma özünüzə fikir vermirsiniz. Bax, kişi fiquru çıxdı. Burada bəlkə də özünüzə fikir vermirsiniz, siqaretinizi çəkirsiz. Yenə də yenə də bəzi şeylər, yəni əsəbləşirsiniz, əsəbləşməy də olmaz sizə. Yəni özünüzə çox fikir vermirsiniz, baxmırsınız. Yəni fikir özünüzə fikir verin çünki ə, yenidən xəstəxanaya müraciət edə bilərsiniz 3-4 aydan sonra siz üçün bir iş, işlə sevincləriniz ola biləcək bir işə təklif olunacaq gedəcəksiniz Biriləri maşınma almaq istəyirsiniz, maşınmı dəyişmək istəyirsiniz, istədiyinizi edə biləcəksiz, amma bu həftə yox, biraz tələsməyin əzizlərim, diqqətinizə görə var olun, sağ olun, dəstəyinizə görə çox sağ olun.